Selamun aleyküm okulçular. Bugün stabil interval hakkında ders ötəmiz. Interval özü nəmə? Interval iki tavuş aralığına interval deyilədi. Yəni iki tavuşun pəs bənətlik cihətdən uzara nisbəti bu interval da hesablanadı. Tavuş qatarını kamrağan pağanalarına qarab latınca tərtibdə sallar namı bilən yazıladı. Yəni prima, sekunda, tersiya, kvarta, kvinta, sexta, septima və oktava. Ketma-ket eşitilişi, yəni qaranla. Məsələn, bu ketma-ket eşitilişi melodik interval deyilədi. Ketma-ket eşitilişi. Əgər bir vaxtda eşitilsə, yəni bu qarmonik interval hesablanadı.